Besiqi suallarının izahına başlayaq. Deməli, belə bir çoxədli verilib. Çoxədlinin çoxədliyə nisbətini deyir tapın. Mən indi iki üsulla tapacağım. Bir dəfə budaqlı bölmə ilə tapaq. Bir dəfə də sintetik bölmə ilə. Budaqlı bölmə ilə taparkən, deməli, verilmiş çoxədlini, yəni x kubu çıxaq 2, x kvadratı, üstə görə 3, x çıxaq 5. Budaqlı bölmə ilə bölünsün x çıxaq 2 çoxədlisinə. Deməli, bu buradakı x-ı elə bir x-a vurmalıyıq ki, yəni x kubu alınsın. Nəyə vursaq x kubu alınar. Deməli, vururam x kvadratına. X kvadratını x-a vuranda olur x kubu. Bu x kvadratını mənfi 2-yə vuranda olur nə? Mənfi 2 x kvadratı. Sonra bunları çıxırıq alt-alta. Çıxanda nə qalır? X kubundan x kubunu çıxanda 0 qalır. Mənfi 2 x kvadratı çıxaq. Mənfi, bax, çıxaq. Mənfi 2 x kvadratı. O da üstə gələk olur. Yəni, 0-a bərabər olur. Bunlar da gedir. Deməli, qalır burada yenə 0. 3x-ı düşürdürəm aşağı. 3x, burada x çıxaq 2, çox ədlisi 2 olduğuna görə 5-i də düşürdürəm aşağı. 3x çıxaq 5, bölünsün x çıxaq 2. Yəni, üstə gələk yazıram. Yəni, x-i nəyə vursaq 3x eləyər? Elə 3-ə vursaq. Yazıram 3. 3 vuraq 2, yəni bu 3-ü bu x-ə vuranda neçə elədi? 3x, 3 2-yə vuranda edir mənfi 6. Sonra bundan bunu çıxırıq. Yəni, çıxaq. 3x-dan 3x çıxanda 0 qalır. Mənfi 5 çıxaq, mənfi 6. Yəni, mənfi 5, üstə gələk 6 olur. Qalıq 1 qalır. Deməli, qismət x kvadrat üstə gələk 3-dür. İndi gəlin, mən bunu sintetik bölmə ilə sizə göstərim. Burada 2 üsulla dedim. Sintetik bölmə ilə deməli göstərəndə dedik, əmsalları yazırıq çox ədlinin. Yəni, bax, bu x kubunun əmsalı 1-dir. X kvadratın əmsalı mənfi 2-dir. 3x-ın əmsalı 3-dür. Bir də mənfi 5-dir. Bunları gəlin yazıq. Əmsalları yazıram. Deməli, 1, mənfi 2, 3, mənfi 5. Sonra belə bir xət çəkirik. Buradan nəyə bölürük? X çıxaq 2-yə. Bu x çıxaq 2-nin ikisini də burada yazıram. Burada yazdım. Bax, budur. Burada yazdım. Aha. İndi 1-i salıram aşağı. Nə idi? 1-i yazdım aşağı. Bax, bu 2-ni 1-ə vurub burada yazacağım. Mənfi 2-nin altında. Deməli, 2-ni 1-ə vuranda edir 2. İndi burada fərqli olaraq budaqlı bölməyə topluyuruq. Yəni, mənfi 2 ilə 2-ni topluyuruq. Mənfi 2-nin üstə 2 gələndə edir 0. Sonra yenə, bax, bu 2-ni vururam 0-a, burada yazıram. 2-yi 0-a vuranda nə elədi? 0. 0-ı da 3-ün altında yazıram. 3-ün üstə 0 gələndə 3. Sonra yenə, qoy başqa rəngdən göstərim. Deməli, bu 2-ni vururam 3-ə. Neçə eləyir? 6. Yazıram, mənfi 5-in altında 6. Sonra topluyuruq. Yəni, mənfi 5-lə, mənfi 5-in üstə 6 gələndə neçə elədi? 1. Burada yazıram 1. Sonra nə inirik? İndi bunu düzəldəndə axırıncı vuruq. Bax, bu 1 qalıq sayılır. Qalıq. Bu qalıqdır. Ona görə qalığa dəymirik. Burada yer çatmayacaq. Onu 3-ü yazıram. Üstə gələk. 3-dən qabaq ki, x-dir. X-ın əmsalı nədir? 0. Bax, bu x-dir. Ondan qabaq ki, da x kvadratı olur. Olur nə? Üstə gələk. 1x kvadratı. Yəni, bax, bu 1-i də 1x kvadratı yazmaq düzgündür. Ona görə eləcə yazıram x kvadratı. Yəni, bu da alındı ki, x kvadratı üstə gələk 3. Yəni, qismət budur. Bu sintetik bölmə iləndir, bu da budaqlı bölmə iləndir. Keçək o birisi suala. İkinci sual da 79-da. Bunu qoy götürüm. Yazıram 79-da nə deyir? 79-cu sual. Yenə x kubu çıxaq 2 çox ədlisinin x üstə gələk 1 çox ədlisinə nisbətini tapın. X üstə gələk 1. İndi yenə sintetik
budaqlı bölməklə böləyə bilcək. Sonra sintetik bölməklə bölərik. X kubu çıxaq 2 bölək x plus 1. Yəni bax bu x-i, bu x-i nəyə vursaq x kubu eləyər. X kvadratına təbii ki. Burada yazıram x kvadratı. X x kvadratını vururam x-a eləyir x kubu. X kvadratını 1-ə vururam eləyir üstə gələk. Yox, istəfər mən nə yazıram? Deməli oldu. Hətta düz yazıram. Ancaq ay uşaqlar, mən heç buna fikir vermədim. Gəlin burada baxın nəyi düzəldək. Bu olur x kubundan sonra gəlir. Gəlməlidir 0 vurax x kvadratı çıxaq 2. Yəni ardıcıl getməlidir. Hətta çıxaq kvadratdan sonra nə gəlir? 0 vurax x. Sonra gəlir çıxaq 2. Bu şəkildə. Yəni dərəcələrinə görə ardıcıl nə edirik? Düzürük. İndi bunu böləndə x üstə gələk 1-ə. X üstə gələk 1. Deməli, olur x kvadratı yazsam, olacaq x kvadratını x-a vuranda olur x kubu. Sonra x kvadratı üstə gələk, yəni 1-ə vuranda, x kvadratını 1-ə vuranda olur üstə gələk x kvadratı. X kvadratı, buradan da bunu çıxaq, qalır, burada 0 qalır, buradan da qalır x kvadratı, aşağı düşürdürəm 0 bırax x kvadratı. Çünki 0-dan x kvadratı çıxanda x kvadratı qalır. Üzdə mənfi x kvadratı olacaq. Yuxarıdakı 0 düşürdü, aşağı. Deməli, indi nə yazıram? Burada qalacaq. Üstə gələk, yoxsa çıxaq, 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 çünki mənfidir. X yazıram, mənfi x, x-a vuranda olur x kvadratı, yenə mənfi x kvadratı, mənfi x, x-a vuranda mənfi x kvadratı. Burada da olur çıxaq, x. Bundan bunu çıxsaq, nə qalar? Burada da çıxaq olanda olur nə? Mənfi x kvadratı, çıxaq, mənfi x kvadratı, 0 qalır. 0, çıxaq, mənfi x. Bu, müsbət x qalır. Müsbət x-dir. Yuxarıda mənfi 2-yi düşürtsəm, x çıxaq 2. X çıxaq 2-də 1-ə vuracaq da, üstə gələk 1. 1 x-a vuranda x eləyir. Biz qaldırım. Deməli, 1 x-a vuranda üstə gələk 1. Üstə gələk 1. Bundan da bunu çıxanda 0. Mənfi 2 çıxaq 1. Nə qalır? Mənfi 3 qalır da. Belədir də. Mənfi 2 çıxaq 1. Mənfi 3 qalır. Qalığımız mənfi 3-dür. İndi gəlin sintetik bölməklə də yoxlayaq. Deməli, nisbətimiz qismətdə alanda x kvadratı çıxaq 2-a üstə gələk 1. Qalıqlı bölməklə gəlin yoxlayaq. Buradan yer ayırım. Qalıqlı bölməklə. Deməli, əmsallarımızı yazaq. Əmsallarımız nə olacaq? 1, 0, 0, mənfi. Bu, biraz yer qalmadı bu tərəfdən. Tərəfdən yazım. Deməli, 1, 0, 0, mənfi 2. Belə xətt çəkirik. Burada yazıram. X üstə gələk 1-ə bölməkdir də. Ona görə burada mənfi 1 yazacaq. Mənfi 1. Bu 1-i salıram aşağı. Mənfi 1-i. Bax, bu mənfi 1-i 1-ə vuranda nə qalır? Mənfi 1. Bunu da yazıram buradan. 0-ın altından. Mənfi 1. İndi bunu toplayanda, yəni 0-ın üstə mənfi 1 gələndə qaldı. Burada mənfi 1. Sonra mənfi 1-i. Bax, bu mənfi 1-i. Mənfi 1-ə vururam. Burada yazıram. Olur nə? Müsbət 1. 0-ın üstünə də 1 gələndə elədi 1. Sonra yenə, bax, bu mənfi 1-i vururam 1-ə, burada yazacam. Olur nə?
-1 mənfi 1'i bir orada mənfi 1 mənfi 2'nin üstüne mənfi 1 gələndə nə edir? Mənfi 3. İndi bu mənfi 3 bu sonuncumuz nədir? Bax bu qalıqdır. Bu qalıqdır. Buna dəymirik. Arxadan 1 burada qarşısında üstü gələkdir. Burada x yazıram. Bax bunun üçün arxasında. Bu da mənfi 1'dir. Yəni ikincimiz x'dir. Bu da olur nə? Mənfi 1'i yazmayaq. Eləcə mənfi x yazıram. Sonra qarşısındakı da 1'dir. Yəni bax bu 1. Bu x kvadratı olacaq. 1x kvadratı. Olur nə? X kvadratı. Yəni 1x kvadratı. Bu 1'i yazılmır da. Əmsal 1 olanı yazılmır. Deməli aldıq nə? Qismətimiz bax budur. İlk qalıq da mənfi 3'dür. Görürsünüz ki burada da qalıq mənfi 3'üydü. Bu da qalıqdır. Bu da qalıqdır. Hər iki üsulla bu qismətdir. Burada da qismət bax buydu. X kvadratı çıxalıq x. Üstə gələk 1. Bunu yoxlamaq üçün əgər inana bilməsəz qisməti bölənə vurduqda deməli bax bunu almalıyıq. Yoxlaya da bilərik. El yerinə x kubu yəqin ki elə alınacaq. Gəlin istəyirsiniz yoxlayaq bir dənə. Nədir? Misalımız x kubu çıxaq 2'dir. Buradan yazıram. X kubu çıxaq 2 qalmalıdır. İndi biz nəyi vururuq? X kvadratı çıxaq x üstə gələk 1 vuraq. Nəyə? X üstə gələk 1'ə. X üstə gələk 1. O da bərabərdir. Eləyir nə? X kubu çıxaq x kvadratı üstə gələk x üstə gələk x kvadratı çıxaq x üstə gələk 1. Buradan da bərabər x kubu qalır. X kvadratları getdi, islah olunur. X-lar getdi, islah olunur. Nə qalığımız da var da. Qalığı da gəlsək, qalıq mənfi 3-dür. Qalıq da mənfi 3-dür. Bir dəqiqə. Mənfi 3, o da bərabərdir. Nə qalır? X kubu çıxaq 2. Düz eləmişik, düzdür. Hər iki üsuldan da elədik, yəni yoxladıq da düzdür. Keçək indi o birisi misala. Neçəncə 79. 80. 80-də yenə deyir ki, 80-ci misalda nə deyir? X kubu çıxaq 3 x üstə gələk 2. Çıxaq 3 x üstə gələk 2. Çox ədlisini x çıxaq 2 çox ədlisinə nisbətini tapın. Belə yazıram. Böləyik neçədir? X çıxaq 2. Yenə budaqlı bölmə ilə bölsək. X kubu çıxaq 3, x üstə gələk 2, böləyik x çıxaq 2. Bu nə eləyir? X kvadratı, x kubu çıxaq 2, x. Gəlin indi burada yenə. Mən fikir vermirəm. Kubundan sonra bax x kubu var. Üstə gələk 0 vuraq x kvadratı yoxdur. Ardıcılığımızı düzəldək. Çıxaq 3 x üstə gələk 2 böləyik nə x çıxaq 2. Mən niyə yazdım? Çünki dərəcələrinə görə ardıcıl düzəlməli. Kubdan sonra kvadrat gəlir, sonra x üstü 1 gələcək. Amma misalda görürsüz yoxdur. Ona görə 0 vuraq x kvadratı yazdım ki, ardıcılığımız etməsin. Deməli, burada yazıram x kvadratı. X kvadratını x-a vuran deyir x kubu. Çıxaq 2x kvadratı. Bundan da bunu çıxanda qalır nə? Müsbət 2x kvadratı. Niyə? Çünki 0 çıxaq mənfi 2-dir bu. Çıxaq mənfi 2, o da müsbət 2x kvadratı qalır.
Yuxarıdan 3x düşürdüm aşağı. Deməli, indi x nəyə vursaq 2x kvadrat eləyir. Yazıram üstə gələk. 2x. 2x yazıram. 2x. 2x x-a vuranda olur 2x kvadratı. Bunlar yox olacaq. Sonra 2x mənfi 2-yə vuranda olur mənfi 4x. Bundan da bunu çıxanda nə qalacaq? Bu 0 qalır. 0 qalır bundan. Mənfi 3 çıxaq mənfi 4. Mənfi 2 çıxaq mənfi 4 x. O da olur mənfi 3 x. Bu çıxağa görə olur nə? Üstə gələk nə? 4 x. Burada da qalır 1 x. Yəni 4 müsbət olursa işarəsi müsbət olacaq da müsbət x qalır. Yuxarıdan 2-ni düşürsək üstə gələk 2. İndi 1-ə vurmalıyıq ki, x-i x olsun. 1-x vuranda x çıxaq 2. Buradan da bunu çıxanda bu 0 qalır. Burada 4 qalacaq. Mənfi 2. Vuraq mənfi. Bax, bu mənfi, mənfi onu müsbət edir. Yəni çıxaq 2, çıxaq mənfi 2. 4 qalıq qaldı. Və salam. Sintetik bölmə ilə bölmürəm. Düzdür cavabımız. Keçək. O bir simsala. 81. Bunu götürün buradan. 81-ci misalda deyir A vektorunun uzunluğu nə qədərdir? 4 santimetr. B vektorunun uzunluğu 7 və bu vektorlar arasında qalan bucağın qiyməti, yəni alfa bərabərdir pi bölək 3 olduqda nəyi tapın? 2 vektorun skalar hasilini tapın. 2 vektorun skalar hasili düsturunu gəlin yazaq. A vektoru, buraq B vektoru bərabərdir. Olur nə? A vektorunun uzunluğu, buraq B vektorunun uzunluğu. Burada buraqdır. B vektorun uzunluğu və bu vektorlar arasında qalan bucağın kosinusu hasilinə bərabərdir. İndi qiymətlərini yerinə yazsaq, düsturda A buraq B vektorun skalar hasilidir. A vektorun uzunluğu 4-dür, B vektorun uzunluğu 7-dir. Kosinus pi bölək 3. Burada da qiymətlərini hesab 4 və 7, 28 buraq. Kosinus pi bölək 3-də 2-də 1-dir qiyməti. O da bərabər neçə? 24. Bunu yazdıq. Keçək 82-yə. 82 nümrəli misal. Yenə A vektoru verilib. A vektorunun uzunluğu 1, 2, 3 koordinatları da uzunluğu deyilib. A vektorunun koordinatları verilib. B vektorunun koordinatları mənfi 1, mənfi 2, mənfi 3. Vektorun arasındakı bucağı tapın. A və B vektoru verilib. Bu vektorun arasındakı bucağı tapmaq üçün deməli kosinus alfa nəyə bərabər olur? Bayaq dedik A vektorundan B vektorun skalar hasili bayaq ki düsturdan istifadə edirik. A vektorunun uzunluğu vurulsun B vektorun uzunluğu bir də bu vektorlar arasında qalan bucağın nəyi? Kosinusuna bərabər. Buradan kosinus alfanı tapsaq kosinus alfa bərabərdir. A vektoru vuraq B vektoru bölünsün A vektorun uzunluğu vurulsun B vektorunun uzunluğu. Bərabərdir. İndi burada qiymətlərini gəlin hesablayaq. Burada yerləşdirə bilsək yazardıq. Deməli, olur nə? A və B vektorun skalar hasili nəyə bərabərdir? 1 vuraq mənfi 1, üstə gələk 2 vuraq mənfi 2, üstə gələk 3 vuraq mənfi 3. Məxrəcdə isə, məxrəcdə onların uzunluqları olacaq kök altında. A vektorun uzunluğu olur nə? 1-in kvadratı, üstə gələk 2-nin kvadratı, üstə gələk 3-ün kvadratı. Kökü bağlayaq, vuraq. B vektorun uzunluğu olacaq nə? Mənfi 1-in kvadratı, üstə gələk mənfi 2-nin kvadratı. Üstə gələk, mənfi 3-ün kvadratı. Kökü bağladıq. Toxunmasın.
Hesaplayaq bərabərdir. Sürətdə nə qalacaq? Mənfi 1-i 1-ə vururuq. 1 çıxaq 4 çıxaq 9. Məxrəcdə də kök altında 1 üstə gələk 4 elədi 5. 5 üstə gələk 9 elədi nə? 14 vuraq. Bu birisi 1 kvadrat edir 1. 1-in üstə yenə 4 gəlirəm. 5, bu da elədir, kök altında 14. Bu da eləyir nə? Bərabərdir. Mənfi 3, mənfi 9. Bu da elədir, mənfi 12. Bu da elədir, 14. Buradan da ixtisar aparsaq, qalır nə? Mənfi 2-yə ixtisar aparaq. 6, bu da 2'ye 7. Mənfi 6 da 7. Salam. Yox, yox, yox. Yox, burada nə qalır? Bir dəqiqə. Bir dəqiqə. Bucaq çıxmır axı. Buradan mənfi 1. Burada mən niyə mənfi 1 yazmamışam? Burada mənfi 1 eləyir. Bax, bu mənfi 1-i mənfi 1-i ona mənfi 1-i eləyir. Mən mənfini yazmamışam, ona görə də cavabımız deyirəm, niyə belə alınır. Mənfi 14 qalır da burada da. Mənfi 5, bu da sürətdə mənfi 14 qalır. Qalır mənfi 14, bölək 14, o da eləyir mənfi 1. Deməli, bucaq neçə alındı? Kosinus alfa bərabərdir. Mənfi 1.